Dəyərli izləyicilərim, hər vaxtınız xeyirli olsun. Bu gün sizə Xırdalan şəhərində 119 saylı marşrut yoluna yaxın, şəhərə gedən marşrut yoluna yaxın belə bir üç otaqlı, kupçalı ev çəkib təqdim eləməyə gəlmişəm. Evimizin belə bir həyəti var. Oturub durmağa. Kürsülü evdir. Nəzərinizə çatdırım ki, tam əşyalar ilə birgə satılır. Bütün əşyalar qalacaq, götürülməyəcək. Keçək evimizin içərisinə, evimizin içərisindən daha ətraflı sizə tanış edim. Bura evimizin dəhlizidir. Dəhlizdən sağda yerləşir evimizin sanuzeli. Burada yerləşir evimizin qonaq otağı. Belə bir qonaq otağı var. Gördüyünüz bütün əşyalar qalacaq, götürülməyəcək. Tam əşyalı satılır. Bura evimizin mətbəxidir. Burada isə yerləşir evimizin ikinci otağı. Burada isə yerləşir evimizin digər otağı. Ümumi 3 otaqdan ibarətdir. Kupçalı evdə bütün əşyaları ilə birgə satılır. Evimizin starter qiyməti 65 min manatdır. Real müştəriyə cüzi endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın.